Salam. Art formatı növbəti buraxılışında mən Məhər sizləri salamlayıram. Bildiyiniz kimi ilk dərsimiz rəssamlığın vitraj növünə həsr olunmuşdu və ilk dərsimizdə vitraj rəsmimizin eskizinin çəkilmə qaydası ilə yaxından tanış oldunuz. Bugün isə eskizimizin vitraj konturlarla şüşənin üzərinə köçürülmə qaydası ilə yaxından tanış olacaqsınız. İkinci mərhələdə bizə lazımdır spirt, pambıq və vitraj konturlar. Şüşəni çəkdiyimiz haşiyənin üzərinə düzgün formada yerləşdiririk. Onun üzərinə vitraj konturları çəkməzdən əvvəl spirtlə silmək vacibdir. Şüşəmizi ehtiyatla spirtlə silib qurulayırıq. Vitraj konturlar müxtəlif rənglərdə olur. Bizə isə lazımdır qara, qızıl rəng, gümüşü və qırmızı rəng. İndi isə ən vacib an gəldi. Vitraj konturların şüşəyə çəkilməsi. Hər kəs rəsminə, öz zövqünə görə rənglərdən istifadə edə bilər. Mən isə rəsmimizin haşiyəsini qızılı rənglə çəkməyi qərara almışam. Başlayaq çox diqqətlə, tələsmədən, eskizin üzərindən konturla getməyə. Eyni tempdə eskizin üzərindən gedirik ki, bütün xətlər eyni qalınlıqda olsun. Haşiyədə isə tumurcuq gülü qırmızı konturla çəkməyi məsləhət görürəm ki, naxış xüsusi olaraq seçilsin. Eskizi şüşənin digər kənarlarına düzgün yerləşdirərək haşiyəni tamamlayırıq. Çəkilişə göstərdiyi dəstəyə görə Zəkə Gənclərin İntellektual İnkişaf və Yaradıcılıq Mərkəzinə öz təşəkkürümüzü bildiririk. Şəmkir şəhəri, Zəka, Gənclərin İntellektual İnkişaf və Yaradıcılıq Mərkəzi. Zəka, ilk addım buradan başlayır. Haşiyə hazır olduqda rəsmimizin əsas hissəsini konturlamağa başlayırıq. Gördüyünüz kimi, haşiyədən fərqli olaraq qız qalasını qara rəngdə konturlayıram. Çünki rəsmimiz haşiyədən seçilməlidir.
Beləcə bütün eskizimizdə çəkdiklərimizi səliqəli formada konturla şüşənin üzərinə köçürdürük. Öndə olan görüntüləri qara konturla, arxada olanları isə tünd boz rəngdə rənglənməsi vacibdir. Biz rəsimdə ön və arxa planı göstərməliyik. Vitraj konturların quruma prosesi bir gün çəkir. Rəsmimizə toxunmamaq şərti ilə onu quruması üçün bir kənara qoyuruq. Bugünkü verilişimizdə mən sizə vitraj konturların köməkliyi ilə eskizimizi şüşənin üzərindən keçirilmə qaydası ilə yaxından tanış etdim. Ən maraqlısı isə bundan sonra başlayır. Vitraj boyalarla rəsmimizi tamamlamaq. Odur ki, diqqətiniz bizdə olsun. Sizinlə mən Məhər idim. Növbəti verilişimizdə görüşmək ümidi ilə sizlərlə sağollaşıram. Sağ olun.